Soho ölme baba derviş. Geriye bak, bir an dayan. Geleceği görmek için dünenini atma. Oyan. Çok uzağa bakanmasan, Hatay'dan beriye bak. Xəncər dəymiş ürəklərə neçə ölmüş diriyə bax. Gəl ölmə baba dərviş. Çox fürsatlar ötürmüsən. Xurcun tayı heç düzəlmir. Gör bir nələr itirmisən. Unutmusan olanları. Sabab göndər köçmüşünə. Qalx ayağa dağlara çıx. Boyun çatmır keçmişinə. Gəl ölmə baba dərviş. İrəvanın yoxdur axı. Təbrizinə əlin çatmır, göyçə dərdin çoxdur axı. Urmiyanın çöllərində itirdiyin ozan yoxdur, nə Hələbdən, Kərbəladan daha sənə yazan yoxdur. Get, öyünmə baba dərviş, bugün üçün ağlayansan, sabahını düşünmədən sinələri dağlayansan, düşməncayın başın burax, Gülüstanı üstünə qat. Tarix adlı günahını Kür arazın üstünə at. Sən az öyün baba dərviş. Ağlayanı göstər mənə. Qara bağı qara bağlı saxlayanı göstər mənə. Heç olmasa boş-boş danış. Qulaq asım gümanlanım. Borçalının dumanından gətir mənə dumanlanım. Çox öyünmə baba dərviş. Ayrılarmış könül candan. Zaman gələr bütövləşər. Parçalanmış Azərbaycan. Zaman gələr bütövləşər, parçalanmış Azərbaycan.